Azərbaycanın əməkdar artisti, Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru Atabala Səfərov dünyasını dəyişib. Report xəbər verir ki, Atabala Səfərov bugün səhər saatlarında 71 yaşında vəfat edib. Qeyd edək ki, Atabala Səfərov 1949-cu ildə dünyaya gəlib. 1971-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsini bitirib və həmin ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında fəaliyyətə başlayıb. Burada işlədiyi müddətdə bir neçə maraqlı obraz yaratmağa nail olub, özünü tamaşaçılara sevdirə bilib. 1990-cı ildən 1998-ci ilə qədər Azərbaycan Dövlət Gənclər Teatrında direktor müavini vəzifəsində çalışıb. 1998-ci ildə yenidən Musiqili Komediya Teatrına qayıdıb və burada yaradıcılıq fəaliyyətini davam etdirib. Bu müddətdə o, Subaylarınızdan görəsiniz, tamaşasında Seyfi, Səhnədə Məhəbbətdə Milyonçu kimi rollarda uğurla çıxış edib. Atabala Səfərov 9 may 2012-ci il tarixdə Əməkdar Artist Fəxri adına layiq görülüb. O, görkəmli aktyor Bəşir Səfəroğlunun yaxın qohumudur. Allah rəhmət eləsin.